Bilirik ki, satışda müxtəlif dibçək gülləri üçün qablar satılır, hazır qablar və biz o qabları alıb istədiyimiz gülü əkə bilirik. Amma mən bugün plastik su qablarından dibçək gülü üçün qab hazırlayacağım. Bu necə olacaq? Təbii ki, proseslə sizi də tanış edəcəm. Və biz həmin bu tullantı saydığımız plastik su qablarına ikinci həyat vermiş olacağıq. Və biz həmin dibçək qabını hazırlamaq üçün bu ölçüdə bir su qabı götürürük və bir ədəd marker lazım olur təbii ki bizə nəyə görə? Ölçüləri almaq üçün və kəsəcəyimiz hissəni təyin etmək üçün. Və başlayaq. Və daha sonra bıçaq lazım olur bizə. Gördüyünüz bu formanı alır və biz bu hissəyə torpaq doldururuq. Torpaq doldurduqdan sonra həmin torpağın içində gül əkirik təbii ki. Artıq torpaq doldurulub, torpaq doldurma prosesini bitirdik. İndi gülü qabımızın içində yerləşdiririk. Belə gülümüzü də yerləşdirdik. Dibinə su əlavə edirik. Belə artıq gülümüzü əkdik dibçək qabımıza. Gülün əkilməsi tam hazırdır. İndi isə sıra gül qabımızı bəzəməkdədir. Bəzi elementləri vurmalıyıq. Bunun üçün isə bizə bir ədəd marker lazım olacaq. Bu isə kirpinin burnu sayılır. Kirpinin də burnu qara olduğuna görə biz bunu qara rəngə boyuyuruq. Daha sonra kirpinin hal-hazırda isə yenə dibçək qabı hazırlayacağıq. Amma bu dəfə bir balaca fərqli dekorativ formada olacaq. 2 ədəd bir balaca kiçik ölçülü plastik su qabı götürürük və bunları bir orta hissədən kəsəcəyik. Proseslə tam tanış olmaq üçün mən izləməyə davam edeyim və başlayaq. Təxmini bu hissədən kəsirik. Belə bu iki hissəyə ayırırıq. Ayırdıqdan sonra baş hissəsini çeviririk bu formada və bunun içinə yerləşdiririk. Bunlar olur bizim dibçək qablarımız. Bu hissəsinə torpaq doldurulur və bunun içinə yerləşdirilir. Təbii ki, qapaq hissələrindən də dəliklər açılacaq ki, həmin su bu qabın içinə sıza bilsin. Belə artıq dibçək qablarımız hazırdır, güllərimizi də əkdik. Baxın, belə bir görünüşdə, belə bir görüntüdə dibçək qablarınız olacaq. Evinizə də xüsusi gözəlliyi verəcək. Həm də bu tullantıya çevrilən qabları bir növ biz yenidən ikinci həyat verib dəyərləndirmiş olduq.